payız günlərindən biriydi. Oktyabr ayının 28-i. Baş leytenant Çingiz Babayev bir neçə müdavimlə birlikdə metro ilə gedirdilər. Hər tərəf tüstü idi. Digər yoldaşı qatar tuneldə alışıb yanırdı. Çingiz dərhal kursantlarla birlikdə köməyə tələsdi. Xilas etmə əməliyyatı başladı. Çingiz Adiloğlu Babayev 2 oktyabr 1964-cü ildə Bakı şəhərində anadan olub. O, Yasamal rayonundakı 20 saylı orta məktəbi bitirdikdən sonra Azərbaycan Politexnik İnstitutunda təhsil alıb. Təyinatla Azər Elektrotermi Zavodunda əmək fəaliyyətinə başlayıb. Bir müddət əmək və məşğulluq mərkəzində çalışıb. Paralel olaraq, Azərbaycan Dövlət Xarici Dillər İnstitutunun nəzdində İngilis dili üzrə 2 illik kursu bitirib. ...1992 ilin avqust ayı. Qarabağda döyüşlər davam edir. Çingiz bu hadisələrə biganə qala bilmir. O könüllü olaraq milli ordu sıralarına daxil olur. Müharibənin gedişatı vaxtında çox narahat idi. Həmişə istəyirdi ki, döyüşlərdə iştirak eləsin, vətənin qorunmasında iştirak eləsin. Baxmayaraq ki, yeganə oğul evladı demədi, onu əsgər aparmırdılar. Amma məndən, hətta məndən məsləhətləşmədən, bu 92-ci ilin o ağır hadisələri baş verəndə, son rayonlarımız demək, təcavüzkar tərəfindən tutulanda, bu gedir özü hərbi komissarlığa. Orada ərzə verir ki, mən demək, ordu sırasına getmək istəyirəm. Bir gün gəldim işə, səhər-səhər, gəldim Çingiz yoxdur. Biraz keçdi Adil müəllim gəldi, deyim Adil müəllim, bəs Çingiz gəlməyib işə. Dedi ki, şafız onun özü naricə evi var idi, bir taxıl, deyib, bəlkə orada qalıb. Düzü axşam mən də görməmişəm. Öz də Çingiz müəllim, Adil müəllimin çox çəkinirdi. Baxmayaraq ki, evin bir oğluydu, ərkəs öyünüydü, nə olsa da, amma Adil müəllimlə onun arasında çox ciddi bir pərdə var idi, ata-oğul pərdəsi. Onun yanında bəzən iş iclası da olurdu, görürsən, risk eləyib danışa bilmirdi. Çox həyalı idi, demirəm. Heç mən bilmirdim. Bizim vaxtım iki qapı açıldı, iki nəfər, biri Çingiz, bir də bir başqa yoldaşı, ikisi də zabit. Bu paltarında girdilər içəri, mən çox mətal qaldım ki, bu nə paltardır, bu nə geyimdir, dedi ata. İncimə, mən gedib yazılmışam ordu sırasına və mən vəzifəmi də veriblər, təyin ediblər, mən vətəni qorumağa gedirəm. Bu, atasından icazəsiz könüllü gedib. Gedib, biraz Adil müəllim də dedi, bu onun günahı deyil, o mənim günahımdır. Mən onu elə tərbiyə eləməz idim, o mənim icazəm olmadan hərbiyə getməzdi. Mən onu elə tərbiyə eləmişim. Çingiz Babayev Azərbaycan Hava Hücumundan Mühafizə Qoşunlarının Zirehli Raket Divizyonuna qərargah rəisi təyin olunur. 1994-cü ildə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin sərəncamı ilə Çingiz Babayev Cəmşid Naxçıvansk adına hərbi məktəbə təyinat alır. Burada əvvəlcə takım komandiri kimi çalışır. Sonra təcrübəsini nəzərə alıb, onu bölük komandirinin siyasi və tərbiyəvi işlər üzrə müavini vəzifəsinə irəli çəkirlər. Komandanlıq tərəfindən fəxri fərmanla təltif edilir. Ulu Öndər Heydərov tərəfindən əsas qoymuş Cəmşid Naxçıvansk hərbi liseyi 71-ci ildən bəri, baxmayaq ki, Sovet dövrü idi, təlim tərbiyə işlərində, bütün tədbirlərdə Azərbaycan milli ruhda uşaqları tərbiyə edirdik. Azərbaycan xalqının ənələrinə uyğun, vətənpərvərlik ruhunda. Çingizin özü çox mehriban, gülərüz bir yoldaşıdır, qayğı keşidir. O, hərbi liseyə gələn vaxtı, deməli, bizim üçüncü təlim bölüyündə bölük komandirinin
tərbiyəvi şüzrə mavini idi. Mənə sorsaydılar ki, bir kəlmə ilə Çingizi xarakterizə et, mən fikirləşməyib deyərdim ki, nəciblik. Yəni onun ailəyə, dostlarına, hiç tanımadığı insanlara, hərbi məktəbdə kursantlara olan münasibət nəciblik, xeyirxahlıq bir bütün o sözlərə aid olanlar ona aid idi. Çox gözəl dost idi, çox gözəl qardaş idi. Çox maraqlı bir söhbətlər onunla eləmək olardı. Məqsədi həmişə xalqa xidmət eləmək idi. Mən bunu təsadüfən demirəm, oğlum olduğuna görə demirəm. Onu Allah Teala belə yaratmışdı. Məsələ, adicə ufaq deyibsəm, birdən yoldaşlardan biri deyirdi ki, Çingiz gedirəm toya, onlar sahabını verəsə mən bağlayam. Verirdi, onu almırdı təcəri. Biri deyirdi ki, yaxşı geyinib elərdi, yaxşı kalustukum var, ver kalustukum mən bağlayayım, nə bilim, qonaq gedəcəm. Verirdi, onu almırdı. O, ondan həzz alır, ləzzət alırdı ki, kiməsə bir hörmət eləyə bilib, kiminsə arzusunu yerinə yetirə bilib. Allah Teala onu bu cür yaratmışdı. Baş şeytan Çingiz Babayev öz davranışı ilə tağımı özdən sevdirirdi. Onlarla çox vaxt keçirirdi, xidmətdən artıq da qalırdı burada. Növbətçi olurdu, amma həmişə onlarla bir yerdə idi. Və mən nədən bilirəm, çünki mən o sinflərə dərs deyirdim. Və bilirdim ki, bu uşaqlar o vaxtı xüsusən bütün xalq milli vətənpərvərlik ruhunda Qarabağ müharibəsi gedirdi. Baxmayaraq ki, gənc yaşlarında özlərini cəbhəyə atmaq istəyirdilər. Amma hadisə cəbhədə yox, adi bir şəraitdə metroda baş verdi. ...28 oktyabr 1995. Bir payız axşamı. Həmişə olduğu kimi Bakı metrosu öz qrafiki ilə işləyir. Evə qayıdan, iş gücü arxasınca gedən. Metro da sərnişinləri mənzil başına çatdırır. Metronun ulduz stansiyası. Növbəti stansiya Nəriman Nərimanov. Heç kim bilmirdi ki, bu qatar kimlərisə sonuncu dəfə son mənzilə aparır. Qatar platformadan 100-150 metr aralanır. Qəfildən vaqonların birində alışma baş verir. Güclü yanğın başlayır. Maşinist qatarı elə tüneldəcə saxlayır. ...1995 oktyabr ayının 28-də stansiyanın ikinci yolunda 27-ci marşrut qatar daxil olarkən sərnişinləri boşaldıb yola düşərkən Nərimanov istiqamətinə. Stansiyanın ikinci yolundan 150-160 metr aralı qatarda hadisə baş verdi. Sondan ikinci vaqon qəflətən alova bürünür. Tüstüyü, alov. Bunlardan yaranan zəhərli qaz, hər kəs xilas olmağa çalışır. Onları xilas etməyə çalışanlar da var. Mən və iş yoldaşım Cəfərov Cümşüd sərnişinlərin təxliyəsi üçün turelə düşməli olduq. Gərginliyi çıxartdırdıq. Demək, hadisə stansiyanın ikinci yolu, yəni bu yolda baş vermişdir. Demək, axırıncı biz ona Tarçavoy qapı deyirik. Qatarın arxadan ikinci vaqonunda yanğın baş vermişdir. Tunel ətrafında yanğın çoxdur, həmin yerdən imkan yoxdur keçməyə. Məcbur qalıb bizim ventilasiya şaxtamız var. Birinci yola qayıdı platformadan düşdüm birinci yola. Tunelə düşüş qapısı. Buradan gəlib mən tunelə düşdüm və həmin o tunelə keçid qapısından qapını açıb sərnişinləri
qatarın axırıncı vaqonuna və stansiyanın yolunla stansiya yoluna çıxartdıq. Stansiya yollanda platformaya. ...1995-ci ildə 28 oktyabr günü Şənbə günü idi. Cəmşid Naxçıvanskadına hərbi liseyin kursantları həftənin 6-cı günü ev buraxılışına gedirdilər. Kursantlarla birlikdə eyni vaqonda Cəmşid Naxçıvanska adına hərbi liseyin zabiti baş leytinant Çingiz Adiloğlu Babayev də gedirdi. Cəmşid Naxçıvanski adına hərbi məktəbin zabiti baş leytinant Çingiz Babayev digər yoldan yaxınlaşan qatarda idi. Qatar platformada dayanır. Çingiz müdavimlərlə birlikdə idi. Həmin zabit mənə yaxınlaşdı. Mən də kömək olmadığı üçün həmin zabitdən bizə kömək eləməyini və sərnişinləri təxliyyat üçün ondan xahiş etdim. Onlar təcili vaqondan düşərək insanlara kömək etməyə başlayırlar. Zabit və yanında öz əsgərləri ilə birlikdə iki qrupa ayrıldıq. Qrupun birimiz mən qrupamla Nərmanov istiqamətinə tunel arası keçiddən keçib sərnişinlərə kömək eləmək üçün getdim. Həmin zabit isə ventilasiya şaxtasından keçib, vaqonun qapılarını açıb, həmin qapılardan sərnişinləri platformaya çıxardı. 7-8 nəfərlə 20 dəqiqə ərzində 300-ə yaxın insan ixlas edib platformaya çatdıra bilirlər. Həmin zaman stansiyanın ikinci yolunda stansiya yolu boş idi, qatar yox idi. Həmin dediyim bu hissə buradan 150 metr aralıda hadisə baş vermişdi. Axırıncı dəfə biz stansiyanın birinci yoluna buradan keçmək mümkün olmurdu. Həmin o tunel ətrafı tam alışıb yanırdı və təxliyə yarım saata qədər çəkdi. Ancaq yanmaqda olan vaqondan çıxan zəhərli tüstü öz işini görür. Çingiz cəld hərəkət etməklə daha çox adam ixlas etmək istəyir. İxlas etdiyi adamları bir-birinin ardınca perona qoyub qayıdır. Boğulmaqda olan insanların hamısını bəladan qurtarmağa can atır. Yağın o qədər böyük idi ki, stansiyanın ikinci yoluna qabaq vaqonlara keçmək mümkün deyil. Məcbur olub stansiyanın birinci yolundan şaxtadan keçməli, ikinci yola keçməli oldu. O, həmin anlarda özünü tamamilə unutmuşdu. Hətta zəhərin qanına işlədiyinin belə fərqində deyildi. Bircə şey haqqında düşünürdü. Mümkün qədər çox insanı ixlas eləmək. Beləliklə, o növbəti dəfə köməyə tələsərkən, özü də huşunu itirərək yıxılır. Tüstüləmə o qədər çox böyük oldu ki, tuneldə nəfəs almaq olmurdu. Hər iki tuneldə və stansiyanın özündə çox böyük tüstüləmə var idi. Ventilasiya şaxtaları tüstüləməni çatdırıb çəkə bilmirdi. Mənim özüm də pis vəziyyətdə platformaya özümü çatdırmışdım. Ondan sonra tüstüləmədən tuneldə heç bir nəfəs almaq mümkün deyildi. Ona kimi yanğın söndürmə briqadaları gəldi. O, qəhrəmancasına həlak olur. Çingiz Babayev ömrünün 31-ci ilində onlarla insanı ölümdən xilas edərək dünyasını dəyişir. Sonradan xəstəxanada məlum oldu ki, həmin zabit Çingiz Babayı həmin hadisədə şəhid olub. O
Onunla beraber 3 müdafiə, Ruslan İsayev, Samir Məmmədov və Nicat Səfərov da həlak olurlar. Bu 6-cı gün evə gəlməli idi, gəlmədi. Növbətçi durmalı idi, dedilər ki, zəng elədi işə, əvvəlcə dedilər tapmadıq, sonra dedilər ki, dəyişibdi növbətini. Elə belə gecəni qorxa-qorxa yola verdik. Səhər bildik ki, belə hadisə baş veribdi. Uşaqlar gəldi kimlə ki, gəlib bir metroya minməyə oğlanlar. Deyib ki, gedək bizə getməyib deyə ora. O birisi yoldaş deyib ki, mən apteka deyəcəm, gə maşına minək, oradan dərman alım, gedək. O deyib ki, yox, getmirəm, mən tələsirəm evə. Yandığın, yəni qısa bir zamanda olduğundan bir, iki, üç dəfə uşaqlar tüneldən o mülkə halini çıxarda biliblər. Dördüncü dəfə gedəndə artıq onlar içəri girə bilməyiblər, həm də özləri bərk zəhərlənmişdilər. Rəsmi statistikaya görə bu qəzada 289 nəfər dünyasını dəyişdi. 270 nəfər isə müxtəlif dərəcələrdə xəsarət aldı. 1995-ci ilin 28 oktyabrı şənbə günü idi. Mən o vaxt Bakı Metropoliteni qəzetinin müxbiri vəzifəsində işləyirdim. Və həmin illərdə metroda nə baş verirdisə, kiçik bir qəza olanda da biz metropolitençilər çalışırdıq ki, özümüzü oraya yetirək. Həm də mən bir müxbir kimi belə yerlərdə olmağa çalışırdım. Bir evdə oturmuşduq, mənim deməli, qonşum, üzbəyəz qonşum Natiq Mustafayev o vaxt baş tunel üstəsi idi. Və birdən qapını döyüb bildirdik, dedi ki, əli metroda nəsə baş verib. Biz dərhal çıxdıq, təbii ki, metro o vaxt işləmirdi. Bir taksi ilə gəldik bu stansiya, Ulduz stansiyasına. Hələ stansiyada yaxınlaşmamışdan qabaq, ventilasiya boruları var, burada havanı körəlir. O borudan qara tüslü çıxırdı. Stansiyaya girdik, tuneldə yanğın söndürənlər işləyirdi. Və tunelə girmək mümkün deyildi. Və tüslü hətta stansiyanın özünə də yayılmışdı. Təxminən, biz gələndən sonra, bir təxminən yarım saat sonra yanğın söndürənlər tuneli tərk elədilər. Və tuneldə nə baş verir, bizim xəbərimiz yox, dedilər vaqon yanır. İnsan var, tələfat var, hələ bilmirdik. Bu vaxt dəmir yolu prokurorluğunun işçiləri, müstəntiq vardı orada, familiyası Qasımov. Mən və Metropolitenin yağında mühafizə şöbəsinin rəisi Şirvan Əliyev. Dayanıb söhbət edirdik, müstəntiq, prokurorluğun müstəntiqi yaxınlaşdı ki, siz hal şahidi kimi tunelə gedək bizi ilə meyitləri saymaq lazımdır. Biz də düşdük tunelə, həmin bu ikinci yoldan tunelə düşdük. Qəza ışıqları yanırdı. Vaqonu içərdə nə baş verir, görmək mümkün deyildi. İkinci vaqon bir qədər deməli, zədəsiz görünürdü və mən qalxdım vaqona. Qaranlıq da heç nə görünmür. Bir də baxdım ki, addım atmaq mümkün deyil. Hamısı meyit. Üst-üstə, oturan yerdə, oturmuş vəziyyətdə keçilənlər də vardı. Mən aşağı düşdüm, keçib vaqonun qarşısında, birinci vaqonun qarşısında yolda 13 meyit saydı və bizimlə müstəntiqlər vardı. Biz dedik ki, biz, burada bunları saymaq mümkün deyil və biz geri qayıtdıq. Sonra tuneldən vaqonları qoşublar. Təsərrüfat qatarı ilə çıxardılar depoya. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə ölkədə 3 günlük matəm elan edildi. Hadisə
həm də ən geniş miqyaslı itki ilə nəticələnən metro qəzası kimi Guinness-in rekordlar kitabına düşdü. Yolda bərpa işləri görüldü, yolu vəziyyəti, yolu açdılar və səhər də metro sərnişindəşmə prosesi başlandı, bərpa olundu səhərə yaxın və birinci qatar getdi. Azərbaycan Respublikası Prezidentinin 3 noyabr 1996-cı il tarixli fərmanı ilə xüsusi şücayət və qəhrəmanlıq göstərərək həlak olmuş Azərbaycan Respublikası Cəmşid Naxçıvanski adına hərbi məktəbin zabiti, baş leytinant Babayev Çingiz Adiloğluna Azərbaycanın milli qəhrəmanı adı verildi. Digər 3 nəfər, həmin məktəbin müdavimləri İsayev Ruslan Məhəmmədoğlu, Məmmədov Samir Nadiroğlu və Səfərov Nicat Mürbətoğlu isə ölümündən sonra İgidliyə görə medalına layiq görüldülər. Ali Başkomandan, Naxçıvanski adına hərbi məktəbin 3-cü bölüm komandiri Lifrən Camal, izə verin 28 oktyabr 1995-ci ili metro faciəsindən baş vermiş, həlak olmuş. Baş etirən Babayev Çingiz Adiloğlu haqqında məlumat verim. Baş etirən Babayev Çingiz Adiloğlu özünün təvəzzükar, ali canav, bacarıqlı bir hərbi kimi göstərmiş. Bizim məktəbin bütün kollektivinin dərin hörmətini qazanmışdır. Atasını tanış edin. Onun bu qəhrəmanlığı heç kimi təəccübləndirmədi. Tanıdıqları adamı təəccübləmədi. Ona görə ki, onlar bilirdilər ki, o bu şəraitdə başqa cür hərəkət edə bilməzdi. Çingiz Adiloğlu Babayev işlədiyi müddətdə Cəmşid Naxçıvanski adına hərbi liseyin kursantlarına həmişə vətənpərvərlik, qəhrəmanlıq haqqında öz fikirlərini çatdırırdı. O kursantlarına belə bir fikri də aşılamışdır ki, qəhrəmanlıq təkcə döyüş səhnəsində deyil, döyüşdə deyil. Əlbəttə, ola bilər ki, arxa cəbhədə də hansı istənilən bir hadisənin qarşısının alınmasında da belə kimlərsə qəhrəmanlıq göstərə bilərlər, qəhrəman ola bilərlər. Metro faciəsində biz bunun canlı şahidi olduq. Əslində bu hadisələrdən bir il əvvəl Bakı metrosunda 2 dəfə terror hadisəsi baş vermişdi. Erməni terror təşkilatları tarixin əksər dönəmlərində müxtəlif ölkələrdə, xüsusilə də türk əsilli şəxslərə qarşı çoxsaylı terror aktları həyata keçiriblər. Nəticədə yüzlərlə günahsız insan bu hadisələrin qurbanı olub. Ölkə müharibə şəraitində təxribatlar çox olurdu. Buna qədər 2 təxribat olmuşdu. 20 yanvar metrosu, 19 mart 1994-cü il, saat 13:00. Saat mexanizmi ilə təhsiz edilmiş partlayıcı qurbu qatarın ilk vagonunda qatar dayanarkən partladı. Partlayış nəticəsində 14 nəfər həlak oldu. Dünyasını dəyişənlər arasında Azərbaycan Respublikasının xalq artisti Rafiq Babayev də var idi. Həmin il, 1994-cü ilin iyul ayının 3-də Bakı metrosunda 2-ci terror aktı baş verdi. Saat 20:30. 28 may ilə gənclik stansiyaları arasında hərəkət edən qatarın 2-ci vagonunda partlayış baş verir. Terror aktı nəticəsində 13 nəfər həlak olur. Azərbaycan xalqına qarşı erməni terrorizmi bu gün də davam edir. Həm fiziki, həm mənəvi. Hadisədən 25 il keçib. Təbii ki, bu müddət ərzində həm qatarların, həm stansiyalardakı qatarların hərəkəti, həm stansiyalarda sərnişinlərin təhlükəsizliyi üzrə bir sıra tədbirlər yerinə yetirib, kameralar quraşdırılıb, mühafizə sistemi gücləndirilib və belə halların gələcəkdə baş verməsi ehtimalı çox da aşağı düşüb. Qəhrəmanlıq təkcə döyüş meydanında yaranmır. Qəhrəmanlıq bir qərar məsələsidir. Qorxmadan, çəkinmədən, ən uyğun zamanda ən düzgün qərar vermək məsələsi.
Çingiz de öz kararını verdi. O başka cür hareket edə bilməzdi. Onun keçdiyi qısa həyat yolu bunu deməyə əsas verir. Biz bu hadisəni sonra eşitdik. Bir tərəfdən kədər istəyirdi ki, gənc zabit itirdik, belə vətən bərbər ciddi zabit. O bir səbdən şərəf istəyirdi ki, və bütün kursantlarımıza əyən oldu ki, qəhrəmanlıq təkcə düşmənlə üzbəz yox, adi həyatda da baş verə bilər. İnsaniyyət, vətəndaş mövqeyəsi hər halda lazımdır. Parti arxasında hansı bir zəlzələdə, faciədə, yəni vətən naminə təkcə əli avtomatlı yox, sadəcə ürəkli hərəkətli olmaq lazımdır. Amma elə gəlir ki, hər insan bu dünya gələndə onun bir missiyası olur. Çingiz də doğulub gözəl bir zabit olmalıydı, hörmət qazanmalıydı və o şəraitə düşməliydi ki, o insanları oradan xilas eləmək. Yəni, mən elə gəlir ki, öz missiyasını o çox böyük bir qəhrəman kimi yerinə yetirdi. Çingiz az yaşasa da, cəmisi 31 il yaşayıb, ancaq mənalı yaşadı, çox mənalı yaşadı və yaxşı ad da qoydu getdi. Onu tanıyanlar deyək ki, bilirlər ki, Çingiz vətənini, xalqını, insanları sevən, çox tərbiyəli, mədəni, savadlı olanıdır. Qəhrəmanlıq yaşayır. Qəhrəmanlar yaşayır. Thank you.